Yevlaxda narkotiklərin satışı ilə məşğul olan şəxslər saxlanılıb. Onlardan narkotiklə yanaşı silah da aşkar olunaraq götürülüb. Daxil olmuş məlumat əsasında polis əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Yevlax şəhər sakini Hüseyn Mustafayev saxlanılaraq polis şöbəsinə gətirilib. Onun üzərinə baxış zamanı bir bükümdə heroin aşkar olunaraq götürülüb. Hüseyn Mustafayevin ətrafında davam etdirilən tədbirlərlə narkotika əldə etdiyi şəxs əvvəllər məhkum edilmiş rayon sakini Anar Qocayev də saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman heroin və metamfetamin aşkar olunaraq götürülüb. Aparılan geniş miqyaslı tədbirlər nəticəsində Anar Qocayevin narkotik maddələri Yevlax rayon sakini əvvəllər məhkum edilmiş Xəyyam Həsənovdan aldığı müəyyən edilib. Keçirilmiş əməliyyat tədbirləri ilə Xəyyam Həsənov da saxlanılıb. Onun yaşadığı ünvana baxış keçirilən zaman 10 qramdan artıq heroin, 17 qramdan artıq metamfetamin, həmçinin 1 ədəd naqan tipli revolver, 1 ədəd ona məxsus patron, 1 ədəd qaz tapancası, 2 ədəd qaz balonu və 30 ədəd patron, 1 ədəd xəncər və 3 ədəd elektron tərəzi aşkar edilərək götürülüb. Saxlanılan hər üç şəxs barəsində Yevlax rayon polis şöbəsində araşdırmalar davam etdirilir.